27 sentyabr Vətən müharibəsi şəhidlərinin anım günüdür. Sentyabrın 27-si 2020-ci il səhər saatlarında Ermənistan Silahlı Qüvvələrinin geniş miqyaslı təxribat törədərək cəbhə boyu zonada yerləşən Azərbaycan ordusunun mövqelərini və yaşayış məntəqələrini iri çaplı silahlar, mina atanlar və müxtəlif çaplı artilleriya qurğularından intensiv atəşə tutması nəticəsində Ermənistan ordusunun döyüş aktivliyinin qarşısını almaq, mülki əhalinin təhlükəsizliyini təmin etmək məqsədi ilə Azərbaycan ordusunun komandanlığı tərəfindən qoşunların bütün cəbhə boyu sürətli əks hücum əməliyyatı başlaması barədə qərar verildi. Qarşıdurmalar nəticəsində Ermənistanda hərbi vəziyyət və ümumi səfərbərlik, Azərbaycanda isə hərbi vəziyyət və komendant saatı, 28 sentyabrda isə qismən səfərbərlik elan edildi. 44 günlük vətən müharibəsində 2907 Azərbaycan hərbçisi şəhid oldu. Mindən çox əsgər yaralandı, 7 nəfər itkin düşdü. Müharibə müddətində düşmənin Gəncə şəhəri və Bərdə rayonuna təcavüzü nəticəsində 11 dinc sakin və 2 uşaq həyatını itirdi. Əks hücum əməliyyatı nəticəsində noyabrın 9-una dək Cəbrayıl şəhəri və rayonun 90 kəndi, Füzuli şəhəri və rayonun 53 kəndi, Zəngilan şəhəri, rayonun Mincivan, Ağbənd, Bartaz qəsəbələri və 52 kəndi, Xocavənd rayonunun Hadrut qəsəbəsi və 35 kəndi, Tərtər rayonunun 3 kəndi, Qubadlı şəhəri və rayonun 41 kəndi, Xocalı rayonunun 9 kəndi, Şuşa şəhəri, Laçın rayonunun 3 kəndi, həmçinin Ağdərə və Murovdağ istiqamətlərində bir neçə strateji yüksəklik, Zəngilanda, Bartaz, Sığırd, Şükürataz yüksəklikləri və daha 5 atsız yüksəklik, ümumilikdə isə 5 şəhər, 4 qəsəbə və 286 kənd işğaldan azad edildi. Noyabrın 10-unda imzalanmış bəyanata əsasən, noyabrın 20-sində Ağdam rayonu Azərbaycana təhvil verildi. Bununla da rayonun işğal edilmiş 73% ərazisi, o cümlədən Ağdam şəhəri işğaldan azad edildi. Üç tərəfli bəyanata əsasən, noyabrın 25-ində Kəlbəcər rayonu, dekabrın 1-ində isə Laçın rayonu Azərbaycana təhvil verildi. Kəlbəcər şəhəri də daxil olmaqla Kəlbəcərin 147 yaşayış məntəqəsi işğaldan azad edildi. Prezident İlham Əliyev 2-ci Qarabağ müharibəsi bitdikdən sonra vətən müharibəsinin başladığı günü, anım günü kimi qeyd etmək barədə sərəncam verib. Belə ki, 2020-ci il dekabrın 2-sində sərəncama əsasən 27 sentyabr anım günü kimi qeyd edilir. Allah şəhidlərimizə rəhmət eləsin.